Sosial şəbəkələrdə Cəlilabad rayonundan olan Vətən Müharibəsi qazisi Ağayev Fariz Hidayətoğlunun video müraciəti yayılıb. Qafqaz İnfo xəbər verir ki, qazi çətin vəziyyətdə olduğunu, müalicə ehtiyacı olduğunu qeyd edib. Döyüşlər başlayandan ailəmi uşağımı atıb könüllü şəkildə döyüşlərə qatılmışam. Nə veteranlıq, nə də medal istəyirəm. Pul, maşın, heç nə istəmirəm. Məni sağaldın, sağlamlığımı geri qaytarın. Qafqaz İnfo qazi ilə bağlı Cəlilabad rayon icra hakimiyyətinə müraciət edib. İcra hakimiyyətindən bildirilib ki, artıq qazi ilə bağlı müraciət araşdırılıb və ona lazımı köməklik olunacaq. Qazi Fariz Ağayevlə bağlı sənədlər toplanılır. Sentyabrın 27-sində sənədlər təsdiqlənəcək və ona şəhadətnamə veriləcək. Bundan sonra ona əlillik təyin olunacaq. Həmçinin qazimizlə bağlı məşğulluq idarəsinə müraciət olunub və o səhhətinin imkan verdiyi işlə təmin olunacaq. Müalicəsinə gəlincə isə icra hakimiyyətindən bildirilib ki, qazinin bədənində hər hansı qəlpə yarası yoxdur. Keçirdiyi sarsıntı ilə əlaqədar psixoloji problemlər yaşayır. Hazırda müalicəsi davam etdirilir.